İmişli şəhərində bazar yanır. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar xəttinə İmişli şəhər ərazisindəki bazarda yanğın olması barədə məlumat daxil olub. Fövqəladə Hallar Nazirliyindən bildirilib ki, məlumat daxil olandan dərhal sonra Nazirliyin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölmələri yanğının baş verdiyi ünvana cəlb olunub. Hazırda yanğın söndürmə işləri davam etdirilir. Əlavə məlumat veriləcək.